Oktay. Выхожу с тобой. Seninle alakaya çıkıram. Eşidirəm. Eşidirəm. Kto ete? Kimdir? Kevork. Mənim Kevork. Sen kimsin? Это İsmail. İsmail'dir. Слушай меня. Eşit məni. Значит так. Demeli belə. Mən sənə 10, yox 20 kanistr benzin verirəm. Sən isə mənə qız uşağını bu hala salanın adı deyirsən. Yaxşı, mən fikirləşərəm. Sən fikirləşənəcən, mən fikrimi dəyişə bilərəm. Danışdır. Yaxşısı budur, qoy özü sənə desin. Amma söz danışıqdan keçər. Yarım saatdan sonra benzin dəyişmə məntəqəsində olmalıdır. Yaxşı. Nədir Türk it oğlu? Bunu mən eləmişəm. Levon, Allah qoysa sənin də ailənin vaxtı çatar. Levon, mən səni tanıyıram. Yarım saatten sonra 20 kanistir benzin mütlaka hazır olsun. Kimdir o? Ben haradan bilirim. Kevork'a çatacak. İsmail gönderip.